Dələ balası, bu yaponlar kəllədir də. Bu nədir axı burada? Ada bu nədir? Bir də baxmaram Gizlində, nədir? sekretli. Ba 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 ba. Aha Ana. pullar. Aha Ala, pullar. ala ki pulu ye, evin yeri demə, demə yerin. Ala bu nədir ala? Imçı kez ha. Ala, ala. Bu nədir axı? Bu arvaddan pul gizlətmə nöqtəsi. Adı, sistemin adı arvaddan. Çalışlar arvaddan pul gizlətmir. Nə Niyə? var? Ada? Yaxşı da. Amma qəşəng düzəldiblər, fikirləşiblər. Heç kimin ağlına gəlməz. Ay, yağış yağır əməlli başı. Qardaşlar, yağış başladı. A talış deyə deyə Lənkəran deyəndə yağışı gətirdim bura. Lənkəran deyə deyə Dubaya yağışı gətirdim qardaşlar. Baxıram, bərəkət yağır, bərəkət. Talış Şüşə niyə harda, bağlıyorsun? bərəkət də orada. Mən yetim yağışın altında öpürəm, şüşə bağlıysan. Oturun içəri, oturun getdik. Ya Allah, ya Allah. Qardaşlar, bu nətər verirlər bu sizin yanında? Bir verə bilsə, ha buradan ayaq qoyan yer çıxdı. Də o tərəfdən gəlim, gözlə, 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 gözlə. Qardaşlar, bir dənə bu maşına baxın. Yağış da bərəkətli, bu maşın da elə ruzili bərəkətli bir maşındır. Düşməz, ələ düşməz belə bir maşın. Oturaq inşallah qardaşlar, bir dənə buna baxın. Business class, bir dənə buna baxın qardaşlar. Business class, Oturun getdik. class business. Dədə balası sizə bir dənə belə şey düşün də. Aha, Bu maşın həqiqətən də çox ideal maşındır. bəli. Ailə maşınıdır, çörəkli maşındır. Bakı Lənkəran işləmək istəyən qardaşlarımıza, yəni məsləhət görürəm, nəinki Bakı Lənkəran, Gəncəyə, Yardımlıya, istənilən Fərqi yoxdur. şəhərlərimizə, qap belə Qəbələyə, otur Lənkərandan promo. O bu nədir? Monitor. Alpina firmasından. Nə qəşəng. Qardaşlar, bu maşını baba sizə rolunu keçirib sağdan sola keçiririk. Yol pulu da bizlikdə 6 min dollara. Android bəh, bəh. 6 min dollara qardaşlar göndəririk Bakıya. Yəni bu qiymətə yoxdur. Aqo ala bilərsiniz siz bu qiymətə. Biz sizə nə göndəririk? Toyota. Özü də 2016 buraxılış. Yəni Baxın. alın sürün də. Nə qəşəng bax hər bir şərait yaradıblar, düzəldiblər. Yəni hökmən deyir ki, gedib Vitaya siz 20 min, 30 min manat verəsiniz və yaxud nə bilim Ford Transit-ə verəsiniz. Bəli. Dır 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 gedib qalırsınız yollarda. Bir dənə qaz Gözəl ver elə, maşındır, qaz ver bir dənə elə. bakayım ha. Of, Oy, of, abarada of, bax, e. of, of. Nə qəşəng. Monitor bunun gözəl sistemi var. Monitor Gözəl, sistemi var. gözəl, Qəşəng. gözəl, gözəl. Yəni bundan artıq nə istəyirlər? Ləzzət. Yəni bundan Yəni super ləzzət elə. qiymət. Bir dənə kondisioner də qoşmalı. Super qiyməti, super, super. AC front rear getdi. Oo, Super. temperatur. Deməli, Hamısındakı touch screen. Aha. Əllə, barmaqla idarə Bəli. eləmə, ora bax. Qəşəng. O özü bir gözəllikdir ya. Qardaşlar, kim istəsə bax nə qədər ki əldədir bu maşın əlaqə nömrəmiz 055 271 Oy, nə qəşəng. 61 55. Bir daha deyirəm 055. Arxadan orada sərinlik verir. Buradan verməyən şey olar. Hər yerdən buradan da verir. Oy, da. Buradan da verir. Arxadan yəni verir, problem yoxdur. Kimə maraqlı oldu əlaqə nömrəmiz 055 271 61 55 WhatsApp var qardaşlar, buyurun.